Dövlət Sərhəd Xidmətinin rəisi, Sərhəd Qoşunlarının komandanı general-leytenant Elçin Quliyev iyulun 24-də Xudad Sərhəd dəstəsində Quba, Qusar, Xaçmaz və Şabran rayonlarından olan 70-dən artıq vətəndaşı qəbul etdi. Vətəndaşların müraciətləri əsasında işə qəbul, xidmət yerlərinin dəyişdirilməsi, mənzil şəraitinin yaxşılaşdırılması, sosial müavinətlərin verilməsi, yaşadıkları sərhədyanı yaşayış məntəqələrində mövcud olan sosial məişət problemlərinin həlli və digər məsələlərlə bağlı idi. Qəbul zamanı vətəndaşların müraciət, şikayət və təklifləri diqqətlə dinlənildi. Qaldırılan məsələlər Dövlət Sərhəd Xidmətinin aidiyyatı struktur qurumlarının rəhbərlərinin iştirakı ilə araşdırıldı və əksər məsələlər yerindəcə həllini tapdı. Digər müraciətlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyə uyğun həlli üçün müvafiq struktur qurumlarının rəhbərlərinə konkret tapşırıqlar verildi. Dövlət Sərhəd Xidmətinin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı qurumlara çatdırılmaq üçün qeydiyyata alındı. Qəbula gələn vətəndaşlar mərkəzi icra hakimiyyəti orqanlarının rəhbərləri tərəfindən mütəmadi olaraq bölgələrdə vətəndaşların qəbulunun təşkilindən razılıq edərək yaradılan şəraitə görə dövlətimizin başçısına minnətdarlıqlarını bildirdilər. Sevinç İskəndərova, Elxan Yusifli, Nail Babayev, Azərtac.